Birinci əlamət: Mehdi'nin gəlməsi. Mehdi Əhlibeytən olan bir kişinin ləqəbi idi. Yer üzünü ədalətsizlik və zülm bürəyəcəyi zaman o üzə çıxacaq və orada ədaləti bərqrar edəcək. Peyğəmbərimiz demişdi: "Ərəblərə Əhlibeytimdən olan bir kişi rəhbərlik etməyincə dünya dağılmayacaq." İkinci əlamət: Məsih Ət-Təhzal'ın üzə çıxması. Məsih Ət-Təhzal adəm övladından olan bir kişidir. Qiyamətə yaxın çıxacaq və insanların çoxu onun hiylələrinə aldanacaqlar. Allahın izni ilə o bir neçə bazarlığlara malik olacaq. O həmçinin allahlıq iddiası edəcək. Lakin onun hiylələri həqiqi möminlərə təsir etməyəcək. Üçüncü əlamət: Hzrət İsanın yerə enməsi. Quran və səhih hədislərdə göstərildiyi kimi, Hzrət İsa peyğəmbər zuhur edərək xəssələri sındıracaq donusları öldürəcək və Təccalı məhv edəcək. Bir neçə mənbələrdə bunları Həzrət Mehdi'nin edəcəyi qeyd olunur. 4-cü əlamət: Yecuz və Mecuzun sıxması. Onlar sayıları olduqca çox olan bir tayfadır. Heç kəs onlara qarşı mübarizə aparmaq iqtidarında olmayacaq. Quran və səhih hədislərdə onların sıxmasına dəlillər və sübutlar var. 5-ci əlamət: Kəbənin viran edilməsi. Hədislərdə bildirilir ki, bunu nazik ayaqlı bir həbəşi edəcək. Peyğəmbərimiz buyurur: "Kəbəni nazik ayaqlı həbəşi dağıdacaq. Onun bəzəyini oğurlayacaq və üstündəki örtüyü çıxaracaq." Mən sanki onun keçəl, əyri barmaq bir adam olduğunu və əlindəki külüncülə Kəbəni usurduğunu görürəm. Altıncı əlamət: üstünün gəlməsi. Burada səmadan böyük bir üstünün hər tərəfə yayılması və insanları bürüməsi nəzərdə tutulur. Quran və hədislərdə bunu təsdiqləyən bir çox dəlillər var. 1-ci əlamət: Quranın yerdən samaya qaldırılması. O zaman nə yazılarda, nə də yaddaşlarda Qurandan bir ayə belə qalmayacaq. Peyğəmbər demişdi: Paltarın naqışları silindiyi kimi İslam da yox olacaq. 8-ci əlamət: Günəşin gün batan tərəfdən çıxması. Peyğəmbər demişdi: Günəş batdığı yerdən doğmayınca qiyamət qorxmayacaq. Günəş məğribdən çıxdığı zaman insanlar onu görəcək. Yəni hamısı bu həqiqətə inanacaq, lakin artıq iş işdən keçmiş olacaq. 9-cu əlamət heyvanın çıxması. Bu böyük bir məxluqdur. Mənbələrə görə həmin heyvan 60 ərəş uzunluğunda olacaq və 10-cu əlamət əzəmətli bir odun çıxması. Həmin od yəməndən çıxacaq və insanları məşəərə toplayacaq. Bu da böyük əlamətlərin sonundusudur. Bütün bu əlamətlər qiyamətdən öncə Allahın izni ilə baş verəcək. Peyğəmbərimiz buyurub: "Bu əlamətlər bir-birinin ardınca zəncirvari şəkildə baş verəcək."